İnşallah bugün din adından danışan, özellikle hər əsrdə mövcud olub və günümüzdə də olan yalancı peyğəmbərlər haqqında danışacaq inşallah. Allah Azze və Cəllə bizə Quran-ı Kərimdə Allah adına yalan danışanları təhdid edibdir. Allah Azze və Cəllə bizə bu haqda Quran-ı Kərimdə bir neçə yerdə xəbər verir. Lakin hər şeydən öncə onu deyəlim ki, Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, La taqumu sa'a hatta yub'asa deccalun kezzabun qarib min 30 kulluhum yaz'umu ennehu Rasulullah. Allah Resulü aleyhissalatu vesselam buyurur ki, qiyamət günündən öncə 30-a yaxın yalancı dəccallar çıxacaqlar ki, onların hər biri Allahın peyğəmbəri olduğunu iddia eləyəcəklər. Bu hədisi, yəni Buxar, Müslim rəvayət eləyir, səhih hədisdir və hər əsrdə var olubdur bu kimsələr. Hətta Peyğəmbər Əfəndimizin sağlığında belə, yəni son anlarında, vəfatının yəni az qalan vaxtında yalancı peyğəmbərlər çıxmışdır. Allah Azze və Celle onlar haqqında Quran-ı Kərimdə buyurur ki: "Və men azlamu mimmen iftara ala Allahi keziben aw qala uhiya ilayya və lem yuha ilay şey və men qala seunzilu misle ma enzelallah." Allah Azze və Celle buyurur ki, Allaha yalandan iftira atan və özünə heç bir şey vəhiy olmadığı halda mənə vəhiy olunmuşdur deyən və ya mən də Allahın nazil etdiyi kimi onun bənzərini gətirəcəyəm deyəndən daha zalım kim ola bilər? Allah Azze və Celle bizə xəbər verir ki, yəni bu insanlar ən zalım kimsələrdir. Özlərinə də zülm edən ən böyük zalimlar bunlardır. Çünki Allaha iftira atırlar və özlərinə heç bir vəhiy nazil olmadığı halda yalandan mənə də vəhiy edildi deyirlər. Hətta bəziləri daha da irəli girib deyirlər ki, Allahın nazil etdiyinin bənzərini mən də gətirəcəyəm deyirlər. Bunlar, bu kimsələr haqqında Allah Azze və Celle Quran-ı Kərimdə buyurur ki, sən bir görsəydin o zalimları, onlar ölüm sancıları içində çırpınarkən mələklər gəlib onlara əllərini uzadıb onlara canlarınızı çıxardın. Allaha qarşı haqsız sözə dediyinizə görə və ayələrini inkar etdiyinizə görə, təkəbbürlük göstərdiyinizə görə sizə rəzil və rüsvay edici bir əzab vardır deyiləcəkdir. Subhanallah. Ölüm mələyi və orada olan mələklər o kimsələrin canını alarkən onlara bu sözləri deyərək canlarını alacaqdır. Ümumiyyətlə onu deyəlim ki, peyğəmbərlərin hər biri gəldiyi əsrdə peyğəmbərlərin zamanında nə gündəmdə idisə, adətən möcüzələr onlara görə gəlirdi. Təbii ki, hamısı o deyildi. Məsələn, Musa peyğəmbərin zamanında bilirik ki, sehirbazlıq çox məşhur idi, gündəmdə idi və Allah Azze və Cəllə Musa peyğəmbərə yəni elə bir möcüzə verir ki, əsasını yerə atır, böyük ilan olur, həqiqi ilan olur və sehirbazların atmış olduğu o şeyləri yeyir və udur. Və bunu görən sehirbazlar dərhal səcdəyə qapanır, Allaha iman gətirir və tövbə edirlər. Sonra baxırıq məsələn İsa peyğəmbərin zamanında təbabət məşhur idi və İsa peyğəmbər Allahın izni ilə yəni anadan doğma, yəni kör olan insanları şəfa verirdi. Və yaxud da bilirik ki, cüzam xəstəliyinə tutulanları şəfa verirdi Allahın izni ilə. Hətta ən böyük möcüzələrindən biri odur ki, ölmüş insanları Allahın izni ilə dirildirdi. Yəni öz zamanındakı gündəmdə nə idisə ona uyğun möcüzə gələrdi. Və Rasulullah sallallahu aleyhi və səlləmin möcüzəsi də çox olmuşdur. Ayın yarılması, bir çox möcüzələr. Və biz bilirik ki, bizdən əvvəlki yəni ümmətin peyğəmbərlərinə gələn möcüzələr o peyğəmbərlərə gəldiyi kimi, getdiyi kimi möcüzə də getmişdir, izi qalmayıbdır. Lakin Allah Azze və Cəllə Rasulullah sallallahu aleyhi və səlləmə Quran ən böyük möcüzə Qurana indirir və qiyamət gününə qədər də bu yəni qalmaqda davam edəcəkdir. Və o ərəfədə Ərəb yarımadasında ən məşhur olan şey bəlağətli danışmaq, şeir demək idi. Və Allah Azze və Cəllə Quran-ı Kərimi indirdi və hətta bütün ərəblərə, o yarımadada olan bütün insanlara meydan oxudu ki, əgər bacarırsınızsa bu Qurana bənzər bir dənə surə gətirin. Lakin heç biri gətirə bilmədilər. Quran-ı Kərimdə Allah Azze və Celle buyurur ki: "Qul in kuntum fi raybin mimma nazzalna ala abdina fa'tu bi suratin min mislihi ved'u şuhada'akum min dunillahi in kuntum sadiqin." Allah Azze və Celle buyurur ki, de ki, əgər bizim qulumuza nazil etdiyimizdə şübhə edirsinizsə, o zaman Allahdan başqa bütün hər şeyi şahid tutaraq köməyə çağırın və ona bənzər bir dənə surə gətirin, əgər doğru deyirsinizsə. Sonra ayətin ardında Allah buyurur ki: "Fe in lem tef'alu ve len tef'alu fettaqun nar allati vaquduha an-nas vel hijara uiddat lil kafirin." Əgər edə bilmirsinizsə və əsla edə bilməyəcəksiniz, o zaman yanacağı insanlar və daşlar olan və kafirlər üçün hazırlanmış olan cəhənnəmdən qorxun deyir. Ona çəkin deyir Allah Azze və Cəllə. Yəni burada bilirik ki, Allah Azze və Cəllə bizə xəbər verir ki, bunu əsla edə bilməyəcəksiniz. Yəni Quran-ı Kərimə bənzər tarix boyu heç kəs bir dənə surə belə gətirməmişdir. Məsələn, baxırıq başqa ayət-i kərimədə Allah Azze və Cəllə bütün cinlərə və insanlara meydan oxuyur. Buyurur ki, Quran-ı Kərimdə: "Qul la in ictama'atil insu vel cinnu ala en ya'tu bimithli hada'l Qur'an la ya'tuna bimithlihi walau kana ba'duhum li ba'din zahira." Uca Allah buyurur ki, de ki, əgər bütün insanlar və cinlər, bütün insanlar və cinlər bu Qurana bənzər bir şey gətirmək üçün bir araya gəlsələr və bir-birlərinə kömək etsələr belə, onun misli kimi bir Quran əsla gətirə bilməzlər, deyir Allah Azze və Cəllə. Tarixdə dedi ki, Rasulullah sallallahu aleyhi və səlləmin vəda xütbəsindən sonra ömrünün sonlarına yaxın Museylimətül Kəzzəb deyə bir nəfər çıxdı. Daha doğrusu, 3 nəfər peyğəmbərlik iddia etdi Peyğəmbər sallallahu əleyhi və səlləm sağlığında. Və bunların ən başında gələn Museylimətül Kəzzəbdir. Museylimətül Kəzzəb Yəməmə bölgəsində yaşayırdı. İndiki Riyad bölgəsidir. Yəni Mədinə ilə Riyad arasında təxminən 1000 kilometr məsafə var. Yəni Museylimətül Kəzzəb çıxdığı zaman ona deyildi ki, Rasulullah sallallahu aleyhi və səlləmin kəramətləri çoxdur, onun bərəkəti çoxdur. Yəni sən də onunla bənzər bir şey elə dedilər və Museylimətül Kəzzəbə dedilər ki, yanına bir uşaq gətirdilər ki, uşağın saçı tökülür. Yəni ona əli vur da bərəkətlənsin, saçı tökülməsin. Museylimətül Kəzzəb əlini uşağın başına atdığı zaman uşağın saçı əlində geri dönərdi. Dərhal uşaq keçər oldu. Bundan əlavə hətta Museylimətül Kəzzəbə dedilər ki, Allah Rasulü qurumuş bir quyunu, su quyusunun yanına keçdiyi zaman onun bərəkətindən o su quyusu su verərdi. Yəni bərəkətli olardı. Sən də elə. Getdilər, hələ içərisində su olan bir quyunun yanına getdilər. Museylimətül Kəzzəb içərisinə tüpürdü ki, bərəkətli olsun. Dərhal su qurudu və tarix boyu o, yəni bir daha su vermədi. Və yaxud da bir nəfər gəlib dedi ki, mənim gözlərimdə yəni ağrı hiss edirəm, yəni bərəkətli olsun, sən bir şey elə. Əlini vurdu onun gözünə, görən gözü də ümumiyyətlə kör oldu. Yəni özü özünü rəzil edirdi bu adam, özü özünü biabır edirdi. Ya, bu adam nə edirdi? Dedi ki, bu adam bilirdi ki, Quranda belə bir sura var. Əl-Qari'a, məl-Qari'a və mədraka məl-Qari'a. O ayətə bənzər özündən bir şey gətirdi. Əslində onu götürdü, başqa şey qoydu yerinə. Dedi ki, əl-filu, məl-filu və mədraka məl-filu. Mənasıdır ki, fil, sən nə bilirsən nədir fil, onun uzun burnu var, onun qısa quyruğu var. Yəni çox mənasız bir şeylər gətirdi. Hətta bir də başqa bir Naziyat surasına bənzər bir şey gətirdi ki, xəmri yoğuranlar yoğurur, onu üyüdənlər üyüdür, yeyənlər yeyir. Heç bir mənası olmayan sözlər deyirdi. Hətta ərəblər bunu eşidəndə ona gülürdülər. Dedilər ki, bu dediyin sözlərin mənası, heç bir mənası yoxdur deyirdilər. Yəni, bu adam o qədər həddini aşmışdı ki, hətta o adam Peyğəmbər Əfəndimizə məktub göndərdi. Məktub göndərdi. Məktubda deyirdi ki, Allahın peyğəmbəri Museyləmədən Allahın peyğəmbəri Muhammed peyğəmbərə sallallahu əleyhi və səlləmə yer üzü ikiyə bölünmüşdür. Yarısı sənin, yarısı mənim deyə məktub göndər. Yəni dünya malı əslində qəsd edir orada. Adam hələ də baxsan ki, fikri, niyyəti dünya malı əldə eləmək üçündür. Və özünün də peyğəmbərə ortaq olduğunu iddia edirdi. O məktub Peyğəmbər Əfəndimizə çatdıqda Rasulullah sallallahu əleyhi və səlləmə o məktubu oxudular və çox qəzəbləndi. Hətta yeni bir kağız belə götürməyə ehtiyac duymadı. Museylimə Kəzzəbin göndərmiş olduğu məktubu dedi, çevirin, arxasına yazın. Arxasına yazdılar ki, Bismillahirrahmanirrahim. Selamun alə mən ittəbə'l huda. Doğru yola tabi olanlara salam olsun. Yer üzü Allah'ındır. Allah dilədiyi kimsəyə onu varis edər və ən gözəl aqibət möminlərindir deyə belə məktub yazdı. Bu məktub yazandan sonra dedi ki, bu məktubu kim aparar Museylimətül Kəzzəbə? Və hamı bilirdi ki, o Museyləmə çox əxlaqsız, heç bir onun əxlaqı, yəni heç bir həyası yox idi. Hamı bilirdi ki, o məktubu kimə aparacaqsa, mütləq onu öldürəcək Museylimətül Kəzzəb. Və dərhal 15, 16, 17 yaşında bir dənə gənc sahabə var, Həbib bin Zeyd. O sahabə ayağa qalxdı ki, Allahın peyğəmbəri, bu vəzifəni mənə ver, mən bunu eləmək istəyirəm. Rasulullah sallallahu əleyhi və səlləm onun yaşının kiçik olduğunu görüb istəmədi ona versin bu vəzifəni. Lakin o qədər israr elədi ki, Allah Rasulü buyurdu ki, get ata-anandan icazə al. Əgər icazə versələr, o zaman bu məktubu sənə apar. Və elə də eləyir, həmin o sahabə atası, anası Zeyd və yaxud da anası Ummu Amara, onlar yəni mücahid sahabələr idi. Anası bunu eşidən kimi dedi ki, ey oğul, sənə müjdələr olsun. Allah Azza və Cəllə bu mübarək vəzifəni sənə vermişdir. Sən Allahın dinində sabit qal və inşallah cənnətdə görüşərik. Atası dedi ki, ey oğul, sən elə bir kimsənin yanına gedirsən ki, o Allahın düşmənidir. O sənə hətta tikə-tikə doğrasa belə, o səni tikə-tikə doğrasa belə, əsla Peyğəmbər Əfəndimizin əleyhinə bir dənə belə söz olsa belə demə ona əsla. Və bunu deyəndən sonra Həbib bin Zeyd atına minəndə anası gəlib bir ağ kəfən gətirir, deyir ki, ey oğul, bu sənin kəfənindir. O Allahın düşməninin qarşısına çıxanda bunu geyin, çıx və sabit qal Allahın izni ilə. Elə də eləyir, o sahabə gedir, 16-17 yaşında sahabə idi. O Müseyləmətül Kəzzəbə o məktubu aparır, məktubu Müseyləmə oxuyur və oxuduqdan sonra qəzəblənir və deyir ki, həmin o sahabəyə, sən şahidlik edirsənmi ki, Muhammed Allahın peyğəmbəridir? Deyir, bəli, mən şahidlik edirəm ki, Muhammed sallallahu əleyhi və səlləm Allahın peyğəmbəridir. Bəs dedi ki, sən şahidlik edirsənmi, mən Müseyləmə də Allahın peyğəmbəriyəm. O səhabə ona istehza eləmək üçün, güldürmək üçün dedi ki, cəmaata güldürmək üçün dedi ki, sənin dediyini eşitmirəm. Nə deyirsən, qulağım sən dediyinə qarşı, yəni kardır. Və cəmaat da gülməyə başlayır və dəfələrlə eyni şeyi deyir, Muhammed Rasulullah deyir, lakin ona gəldikdə deyir ki, ona eşitmirəm, nə deyirsən eşitmirəm deyir. Bunu görən Müseyləmə ona şiddətli, yəni işgəncə verir ki, özünün də peyğəmbər olduğunu desin, lakin o səhabə demir. Və sonda nə edir? Müseyləmətül Kəzzəb, yəni Həbib bin Zeydin atasının dediyi kimi də olur. Onu elə bir işgəncə verir ki, barmaqlarını bir-bir kəsir, hətta qollarını, iki qolunu, iki ayağını kəsir və yenə də sonda da deyir ki, Muhammed Rasulullah və Müseyləmətül Kəzzəbin Allahın peyğəmbər olduğunu dilinə gətirmir. Ən sonda dilini də kəsirlər və şəhid olur. Yəni subhanallah. Bu onu göstərir ki, Müseyləmətül Kəzzəb yəni çox əxlaqsız və çox zalım birisi olubdu. Zalimdi, yəni o tanınan bir insan idi. Təbii ki, bu Müseyləmətül Kəzzəb o qədər həddini aşdı ki, yəni bunun kimlər əslində Rasulullah sallallahu əleyhi və səlləm həyatının sonunda ortaya çıxdı. Necə ki Allah Rasulü buyurur ki, yəni bayaq oxuduğumuz hədisdə Buxari Müslim rəvayət hədisdə deyib buyurur ki, qiyamətdən öncə 30-a yaxın yalançı dəccallar çıxacaq ki, onların hamısı mən Allahın peyğəmbəriyəm deyəcəklər. Yəni burada qəsd olunan biz bilirik ki, günümüzdə özünə peyğəmbərlər olduğunu deyənlər 30-dan çoxdur. Bəlkə də bizim ölkəmizdə 30-a yaxın peyğəmbər var, yalançı peyğəmbərlər. Lakin orada qəsd olunan, hədisdə qəsd olunan 30-a yaxın yalançı peyğəmbərlər onlardır ki, onların fitnəsi ən böyük olan kimsələrdir. Yəni ordusu olub, insanlara böyük təsir edən insanlardır. Yəni bunlar çox azdır. Yəni lakin tarixdə, yəni hətta günümüzdə belə demək olar ki, Türkiyədə, burada, başqa ölkədə özünə yalandan peyğəmbər deyənlər çoxdur. Və dedi ki, Müseyləmətül Kəzzəb zamanında bir nəfər də çıxır. Onun da adı Səcəh olur. Səcəh də bir qadının adıdır, qadındır. O da kahin olur, sehirbazlıq eləyirdi. O da özünə peyğəmbər olduğunu dedi insanlara və özünə iman gətirənlər oldu. Yəni onunla bərabər ordusu oldu. Hətta bunlar dünya malı üçün bir-birləri ilə savaşmaq istədilər. Həmin o qadın Səcəh Müseyləmətül Kəzzəbə ordu hazırladı ki, onunla savaşsın. Lakin Müseyləmətül Kəzzəb ona təklif etdi ki, gəl səninlə evlənək, ordumuz da böyüsün, ikimiz də bir-birimizin peyğəmbər olduğunu qəbul edək, dünya malımız artsın. Və elə də eləyir, Səcəhlə Müseyləmətül Kəzzəb evlənirlər və Səcəh o yalançı peyğəmbər qadının adamları gəlib deyirlər ki, həmin o Müseyləməyə, sən bizim peyğəmbərimizlə evləndin, ona mehr nə verəcəksən? O da dedi ki, sizə mehr olaraq, fikirləşdi, mehr olaraq sübh namazı ilə işə namazını qaldırdım dedi. Əslində bu deyişindən bəlli olur ki, bunlar əslində münafiqdirlər. Nəyə görə? Çünki yəni sübh namazı ilə işə namazı münafiqlərə ən ağır gələn namazdır. Yəni bu da yəni onlara o namazları qaldırdığını deyir və bir araya gəlirlər. Təbii ki, həmin o ərəfədə Rasulullah sallallahu əleyhi və səlləm artıq vəfat edir. Həzrəti Əbu Bəkirin zamanında artıq bilirik ki, Allah Rasulü vəfat edəndən sonra ölümündən öncə bir ordu hazırlamışdı Ruma doğru göndərməyə və o ordunun başına da 17 yaşlı Usama bin Zeydi təyin eləmişdi. Rasulullah sallallahu əleyhi və səlləm vəfat eləyir. Həzrəti Əbubəkir xəlifə olduqdan sonra mürtədlərin sayı da artır və yenə də bu ordunu Roma göndərmək istəyir. Deyirdilər ki, ey Əbubəkir, mürtədlər çoxalmışdır, bu Müseylimətül Kəzzəbdir, bunlardır. Bunlar hər an bizə hücum eləyə bilərlər. Gəl bu ordunu göndərmə, bizə orduya, yəni orduya bizim ehtiyacımız var. Həzrəti Əbubəkir deyir ki, vallahi Allah Rasulunun təyin etdiyi ordunu mən əsla geri göndərmərəm. Hətta dedilər ki, o zaman onun əmrini gənc sahabədir, onu dəyiş. O təcrübəsizdir, gənc sahabədir, 17 yaşında sahabədir. Dedi ki, vallahi Allah Rasulunun hətta təyin etdiyi kimsəni belə mən əsla yəni dəyişmərəm və o ordunu hazırlayır və Həzrəti Əbubəkir gedir o ordunun rəhbərinə Usama bin Zeydə deyir ki, səndən xahiş edirəm, icazə istəyirəm ki, Öməri, Osmanı, Həzrəti Əli kimi böyük səhabələri özünlə aparma. Mənim onlara ehtiyacım var. Çünki onlar fəqih sahabədirlər və böyük sahabələrdəndir. O da icazə verir və o ordunu göndərir. Bunu eşidən Museylimətül Kəzzəb və digər yalançı peyğəmbərlər heyrətə gəlir ki, bu müsəlmanlar hər an bizdən yəni təhlükə gözlədiyi halda yenə də yəni xaricə ordu göndərir və çox təəccüb edirlər və müsəlmanlar gedir qalib olur orada və Həzrəti Əbubəkir sonra Müseylimətül Kəzzəbə bir ordu göndərir və Müseylimətül Kəzzəbi orduda yəni məğlub edirlər. Müseylimətül Kəzzəbi öldürən də bilirik ki, vəhşi olur. Vəhşi İslamda və küfürdə yəni iki ən böyük şəxsiyyəti öldürən kimsədir. İslamda ikən Uhud savaşında Həzrət Həmzəni vəhşi öldürmüşdü, şəhid eləmişdi. Lakin İslamı qəbul etdikdən sonra bu əməlinə görə çox peşman oldu və peşman oldu və Allah Azze və Cəllə onu küfürdə ən şərli insanlardan biri olan Müseylimətül Kəzzəbi öldürməyə onu müvəffəq elədi. Sanki bu ona bir kəffara kimi olmuş oldu. Və həmin o Müseylimətül Kəzzəb öldürülür. O birisi yalancı peyğəmbər Səcah isə, qadın isə ələ keçir və o tövbə eləyir. Tövbə eləyir, İslama yeridən geri qayıdır və o sürgün olunur. Ondan sonra Əl-Əsvəd Əl-İnsi olur ki, o da özünə peyğəmbər deyirdi və o da öldürülür. Yəni o da öldürülür və bunlar hamısı belə deyə təbiri caizsə tarixin yəni zibilliyində qalırlar bunlar hamısı. Yəni Allah Resulü sallallahu əleyhi və səlləm bizə xəbər verir ki, qiyamətdən öncə 30-a yaxın yalancı peyğəmbər çıxacaq ki, yalancı dəccallar çıxacaq ki, bunların hamısı özlərində peyğəmbər olduğunu iddia eləyəcəklər. Və həqiqətən də elədir. Günümüzdə təqribən yəni bunların sayı 30-a çatmasa belə, yəni böyük fitnələr olanlar az olubdur. Yəni lakin yenə də qiyamət gününə qədər davam edəcək. Yəni bu kimsələr arasında elə kimsələr var ki, bunlar ciddiyə alınmaz. Məsələn, tarixdə bir nəfər olub, özünə peyğəmbər deyirdi. Ona dedilər ki, sən məgər Peyğəmbər Əfəndimizin bu hədisini eşitməmisənmi? Allah Resulü buyurur ki, Lə nəbiyyə bə'di, məndən sonra peyğəmbər yoxdur demişdir. Adam deyir, bəli, eşitmişəm bu hədisi, onu da qəbul edirəm. Dedilər, bəs nə üçün özünə peyğəmbər deyirsən? Deyir, çünki mənim adım lədir, yəni mənim adım yoxdur. Yoxdur, mənim adımdır, deyir. Sanki demək istəyib ki, yəni Peyğəmbər sallallahu buyurur ki, məndən sonra peyğəmbər yoxdur, yəni məni qəsd edibdir. Yəni, bu adama deyirlər ki, bu adam xəstədir, Allah şifa versin. Onu heç buraxıblar ki, qoyub getsin, öz yəni, halında oynasın. Və yaxud da bir nəfər çıxıb deyir ki, tarixdə mən Musa peyğəmbərəm. Deyiblər ki, bəs yaxşı Musa peyğəmbər dənizi ikiyə ayırıbdır, əsasını atıb şey olubdur, göstər onu bizə. Deyib ki, o zaman qabağıma Firon çıxsın, siz də məni inkar edin, mən də sizə bunu göstərim. Yəni bu adam o insanlarla söz oyunu oynayırlar. Və yaxud da bir nəfər çıxıb deyir ki, mən peyğəmbərəm. Deyirlər, peyğəmbərliyin dəlil nədir? Deyir ki, mən sizin ürəyinizdən keçənlərin hamısını bilirəm. Dedim, nə bilirsən? Deyir ki, mən bilirəm ki, hamınız bilirsiniz ki, mən yalancıyam. Yəni, hamı bilir ki, yalancıdır onsuz da. Yəni, bu insanlar ciddiyə alınmayıb. Lakin bu dediyimiz insanlar isə Müseylimətül Kəzzəbdir, Səcəhdir və yaxud da Əsvəd əl-İnsi kimi insanlar isə bunların fitnələri çox böyük olubdur. Allah Azze və Cəllə Quran-ı Kərimdə açıq şəkildə buyurur ki: "Mə kana Muhammedun əba ahadin min ricalikum, velakin Rasulullahi və xatamen nebiyyin və kana Allahu bi kulli şeyin alima." Allah Azze və Cəllə buyurur ki, Muhammed sizlərdən bir nəfərin atası deyildir. Sizlərdən birinizin atası deyildir. Lakin o Allahın peyğəmbəri və peyğəmbərlərin sonuncusudur, xitamıdır. Allah hər şeyi biləndir. Hətta ayət-i kərimədə Allah Azze və Cəllə Rəsul yox, Nəbi kəlməsini istifadə edir. Nəyə görə? Çünki Rəsul ilə Nəbi arasında fərq var. Rəsul odur ki, özünə şəriət verilən, özünə kitab verilən, yəni peyğəmbərdir. O peyğəmbərlər kitab gəldiyi zaman özündən əvvəlki gəlmiş kitabı nəsx edib aradan qaldırardı. Nəbilər isə onlara kitab verilmirdi. Özlərindən əvvəl gəlmiş o rəsulların kitablarını yenidən bərpa edirdi, insanları dəvət edirdi. Məsələn, Yahya aleyhissalam, Zəkəriyyə aleyhissalam bunlar nəbidir, peyğəmbərdir. Lakin rəsul olmayıblar. Çünki onlara yeni şəriət verilməmişdi. Bu ayətdə isə Allah Azze və Cəllə hətta rəsulların və hətta nəbilərin belə sonuncusu olduğunu deyir bu ayət-i kərimədə. Başqa bir hədisdə isə o da Buxar və Müslim rəvayət səhih hədisdə Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki: "Fuddiltu aləl ənbiya bisit." Mən digər peyğəmbərlərə 6 şeydə üstün qılındım deyir Allah Rasulü. Yəni Allah Rasuluna digər peyğəmbərlərdə olmayan şey ona verilmişdir və onları bir-bir sayır, buyurur ki: "U'titu cevami'l kelim." Mənə kəlmələrin toplusu verilmişdir. Yəni Allah Rasulü aleyhissalatu vesselam az söz deyər və dediyi sözün mənası çox şey ifadə edərdi. Yəni uzun-uzun cümlə qurmazdı. Çox qısa söz deyərdi, lakin sözün ehtiva etdiyi məna çox geniş olardı. İkincisi buyurdu ki: "Və nusirtu bir-ru'b." Mənə qorxu, düşmənin ürəyinə qorxu salmaq ilə mənə yardım edildi. Allah Resulü sallallahu əleyhi və səlləm savaşa başlamazdan bir ay öncə düşmənin qəlbinə qorxu girərdi. Yəni bütün döyüşlərdə belə olub. Düşmənin qəlbinə qorxu giribdi. Üçüncüsü buyurur ki Allah Resulü: "Və uhillet liyel ganaimu." Mənə qənimətlər halal edilmişdir. Bu nə deməkdir? Yəni bizdən əvvəlki ümmətlərin peyğəmbərləri, onlar bir savaşda iştirak etsəydilər və o savaşdan sonra yəni qənimətlər əldə etsəydilər, o qəniməti istifadə etməsi onlara caiz deyildi. Onlar o qənimətləri bir səhraya qoyardılar, çöllüyə qoyardılar. Bir əgər qəbul olsaydı, göydən bir atəş gəlib o qənimətləri yandırardı. Onlara istifadə etməsi caiz deyildi. Lakin Rasulullah sallallahu əleyhi və səlləmə icazəli idi qənimətləri istifadə etmək. Sonra buyurur ki: "Və ju'ilat liyal ardu tahura və məscidə." Mənim üçün yer üzü təmiz və namazgah yəni edildi. Və ursiltu ilal xalqi kaffə, və mən bütün insanlara peyğəmbər olaraq göndərildim. Burada xalq daha bütün məxluqata, bütün yaradılmışlara peyğəmbər olaraq göndərdim deyir. Yəni, bu nə deməkdir? Bizdən əvvəlki ümmətlərin peyğəmbərləri müəyyən bir şəhərə, qövmə, müəyyən bir zamana gəlirdi. Lakin Rasulullah sallallahu aleyhi ve sellem peyğəmbəri təkcə Ərəb yarımadasına deyil, bütün aləmlərə gəlmişdir. Nəinki aləmlərə, hətta cinlərə və insanlara peyğəmbər olaraq gəlmişdir. Və ən sonda isə Allah Resulü buyurur ki: "Və xutimə biyən nəbiyyun." Mənim ilə peyğəmbərlik son bulmuşdur, xitam olunmuşdur. Yəni buradan göstərir ki, Rasulullah sallallahu aleyhi və səlləm peyğəmbərlərin sonuncusudur. Yəni bu Allahın, yəni biz müsəlmanlara verdiyi bir nemətdir ki, sonuncu peyğəmbərin ümmətindəyik. Adamlar var ki, yatıb dururlar, deyirlər ki, mənə vergi verilibdir. Yəni bu gün çoxdur. Yəni insanlar dururlar, ya onlara cin toxunur, ya dünya malı əldə eləmək üçün bu şeylərə baş vururlar. Lakin adamlar fərqində deyirlər ki, bu dedikləri Allah qatında çox böyük bir yəni şeydir və ona görə onları şiddətli bir əzab gözləyir. Və yaxud da baxırıq ki, din adından çıxış edənlər var ki, insanlar arasında adamlar, hətta bəzi sufi şeyxləri var ki, əslində onlar sufi deyirlər. Onlar çıxıb deyirlər ki, cənnətdən təsəvvür gətirin, torpaq satırlar insanlara. Halbuki biz bilirik ki, ümumiyyətlə peyğəmbərdən başqa heç kəs heç kəsi cənnət ilə müjdələyə bilməz. Heç bir səhabə, heç bir imam, yəni heç kəsə bu səlahiyyət verilməyibdir. Ancaq və ancaq Rasulullah sallallahu aleyhi və səlləm kimisə cənnət ilə müjdələyə bilər. Onun xaricində kim olursan ol, hətta ən böyük səhabələrdən olsan belə, hətta belə deyək, imamlardan olsan belə, heç bir insana bu səlahiyyət verilməmişdir. Yəni, bu da onu göstərir ki, yəni, müsəlmanlar gərək diqqətli olsunlar. Bu gün baxırıq, atəş toxunmayan kəfən satırlar Türkiyədə və yaxud başqa ölkələrdə və yaxud da bunun kimi xurafatlar var ki, şəriətə müxalif olan şeylərdir. Yəni, ona görə dediyimiz mövzu yəni bundan ibarətdir ki, həqiqətən də zamanımızda da fitnələr çoxdur. Bizim ölkəmizdə də özlərinə peyğəmbər deyən yalancı kimsələr var. Bunların sayı ən son bildiyim qədərilə 20-yə yaxın idi. İndi bilmirəm artıb yoxsa yox. Yəni bu insanlar yəni Allahın dini ilə oyun oynayırlar və öz dünya mallarını artırmaq üçün buna baş vururlar. Halbuki onlar bilmirlər ki, bu etdikləri, yəni Allah qatında çox böyük zülmdür və Allah Azza və Cəllə onları şiddətli bir əzab ilə yaxalayacaqdır. Və axir da'vana enelhamdülillahi rabbil alamin.